Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr olunan 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 107-ni açırsınız bu səhifədə. Deməli 106-cı səhifədən qaldığımız yerdən davam edəcəyik. Dərsə keçməmiş sizə hazırlıqlarımızla bağlı qısa bir məlumat verim. Bilirsiniz ki, kursumuzda 5, 6, 7 və 8-ci siniflər üçün video dərslərlə hazırlıq mövcuddur və həmin video dərslərlə hazırlığımızın formatını sizə qısa şəkildə göstərəcəm. Və məsələn, siz əgər bizim 7-ci sinif dərslərimizə qoşulmuşsunuzsa, elə bil birinci əlaqə nömrəmizi yazırsınız. Əlaqə nömrəmiz, bax, yuxarıda göstərdim. Ekranın sağ yuxarı küncündə də göstərdim. 077 325 70 77 nömrəsinə birinci yazırsınız. Bax, buradan da nömrəmizi qeyd edirəm. 077 325 70 77. Birinci bu nömrəyə yazıb bildirirsiniz dərslərimizə qoşulmaq istədiyinizi. Artıq siz bizim dərslərimizə qoşulduğunuz üçün 2x2.az saytında sizin bir hesabınız olur. Məsələn, 7-ci sinif dərslərinə qoşulmuşsunuzsa, 7-ci sinif riyaziyyat kursu, bax belə bir kursunuz olur. Siz istədiyiniz vaxt, istədiyiniz saatda, istədiyiniz zaman daxil olursunuz. Bu buradakı kursdan videoları izləyirsiniz. Bəs burada videolar necədir? Bax, sağ tərəfə baxın, 7-ci sinif riyaziyyat dərsliyi. Burada dərsliyin bütün səhifələrinin izahı var. Məsələn, deyək ki, səhifə 135. 135-i açırsınız, 34 dəqiqəlik videodur, baxırsınız. Köhnə dərsliyində izahı var 7-ci siniflər üçün. Yeni dərsliyində izahı var. Bax, yeni 7-ci sinif riyaziyyat dərsliyi, bir də 7-ci sinif riyaziyyat dərsliyi, ikisi də var. Bir də siz əgər mövzuları yaxşı öyrənmək istəyirsinizsə, dərsliklə yanaşı Namazov və Dimi də işləməlisiniz. Namazovdan, bax burada Namazovun bütün səhifələrinin izahı var. Və görürsünüz, səhifə 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, hamısı var. Və həmin səhifələrdəki bütün tapşırıqları izah olunub. Namazovdan əlavə din birinci hissə, din ikinci hissə, bax kitabda nə tapşırıq görürsünüz, hamısı izah olunub, burada yerləşdirilib. Siz istədiyiniz zaman açırsınız, həmin videoları izləyirsiniz. Özünüzə təbii ki, plan qurmaq şərti ilə videoları izləyərək mövzuları öyrənirsiniz. Bir də burada sınaqlar da var. Onlayn şəkildə çoxlu sınaqlar işləyib, elə həmin sınaqların izahlarına baxa bilərsiniz. Belə, yəni sınaq işlədisə, bilmədiyiniz sualların izah videoları da var. Onlara da baxırsınız. Belə, aylıq ödənişimiz isə sadəcə 15 manatdır. Siz bizim dərslərimizə aylıq 15 manat ödəniş etməklə qoşula bilərsiniz. Belə, keçək indi tapşırıqlara. Bax, 8-ci tapşırığa baxıram. 8-də deyir ki, ABCD düzbucaqlısının şəkil 12. A-sı və B-sı. Sahəsini ifadə edən çoxhədrini yazın. Şəklə əsasən çoxhədrinin hansı iki hədrilərin hasilinə bərabər olduğunu göstərin. Və ümumiyyətlə, fiqurun sahəsi, fiqur hansı fiqurlara bölünübsə, məsələn, baxın, burada ABCD düzbucaqlısı, görürsünüz, bu xəttlərlə bölünüb. Burada, bax, bu fiqur alınıb, burada bu fiqur alınıb, burada bu alınıb, burada bu alınıb, düzdür. Gəlin bu fiqurları nömrəliyək. Birinci, ikinci, üçüncü, dördüncü. Bax, bu ümumi sahə, bax, bu dörd dənə fiqurun sahələrinin cəmidir. Yəni, mən ümumi düzbucağının sahəsini tapmaq üçün 4 dənə böldüyü bu fiqurların sahələrini tapacağım. Bu fiqurların sahəsi də verilib də, bax, bu düzbucağının, bu birinci düzbucağının sahəsi içində yazılıb. Nədir? AB. Bunun üstünə gələcəm. İkinci nədir? A-nın kvadratı. Üçüncü nədir? B-si. Dördüncü nədir? A-si. Məsələn. Bax, sahəmiz budur. Yaxşı, bəs hansı? İki hədrilərin cəmidir. Baxın, əgər bu düzbucaqlı deyildir, artıq bu kvadratdır. Görürsünüz, sayısı A kvadratıdırsa, deməli, bunun tərəfi nədir? A. Bura A-dırsa, deməli, burada A-dır. Bura A-dırsa, deməli, onun qarşısındakı tərəf də, bax, bu da A-dır. Çünki, bax, bu ümumilikdə düzbucaqlı olur. Düzbucağının qarşı tərəfləri bərabərdir. Bu düzbucağının sayısı A vurulsun B-dir. Düzbucağının sayısı eni ilə uzunluğunun hasilidir.
Eni A'dır, deməli uzunluğu B'dir ki, A'nı B'ye vurub AB alıb sahəni. Ora B'dirsə, deməli burada B'dir. İndi bu düz bucağının sayısına baxın. Bu düz bucağının sayısı isə, bax bunun sayısı isə B vurulsun C'dir. Əgər uzunluq B'dirsə, deməli eni C olacaq ki, B'ni C'ye vurub sahəni BC alıb. Sonra keçirəm bu birisinə. Baxın bunun sayısı nədir? A vurulsun C. Tərəfinin biri A'dırsə, deməli digər tərəf C olmalıdır ki, A'nı C'ye vurub sahəni tapaq. Onda bu düz bucağının bu tərəfi nə olacaq? B ilə A'nın cəmi. Bu tərəfi nə olacaq? A ilə C'nin cəmi. Düz bucağının sahəsi eni və uzunluğun hasilidir. Eni A üstə C'dir, uzunluğu isə A üstə B'dir. Sahə həm budur, həm budur. Necə olur ki, sahə həm bu ifadəyə, həm də bu ifadəyə bərabər olur? Çünki onsuz da bu iki çox hədini bir-birinə vuranda bu alınacaq. Yəni, əslində, yuxarıda yazdığımızla aşağıda yazdığımız bir-birinə bərabərdir. Necə əmin ola bilərik? Vurub açmaqla. Bax, A-nı S-yə vururam, A kvadrat. A-nı B-yə vururam, A, B. Ya da ki, vurub açmaya da bilərik. Bax, bərabər olduğunu, bax, belə deyək də, bununla bunun, mən dedim ki, bax, yuxarıdakı A, B üstə gəl A-nın kvadratı, üstə gəl B-S, üstə gəl A-S. Dedim ki, aşağıdakına bərabərdir. A üstə S vurulsun, A üstə B. Dedim ki, buna bərabərdir. Necə əmin ola bilərik ki, bunlar bərabərdir? Ya sol tərəfi vuruqlara ayırıb sağ tərəfə bərabər olduğunu göstərməliyəm. Ya da sağ tərəfi vurub açıb sol tərəfə bərabər olduğunu göstərməliyəm. Məsələn, sol tərəfi, bax sol tərəfi bunu. Gəlin vuruqlara ayıraq. AB üstə gəl A'nın kvadratı. Üstə gəl B-S, üstə gəl A-S bərabərdir. Bunları bir qruplaşdıraq, ortaq vuruq olanları da, bunları da bir qruplaşdıraq. Buradan və buradan A-nı çıxartsam, nə qalar mötərizənin içində? B üstə S, üstə gəl. Buradan, yox, B üstə gəl A daha doğrusu. Buradan və buradan da S-ni çıxartsam, qalar B yenə də B üstə gəl A. İndi B üstə A ortaq vuruq kimi, görürsünüz, burada da var, burada da var. Mötərizə xaricinə çıxsa, mötərizə daxilində A üstə S qalacaq. A üstə S. Bax, fikir verin, B üstə A vurulsun, A üstə S-yə bərabər oldu bu sol tərəf. Yəni, biz sol tərəfi vuruqlara ayırdıq. Gördük ki, bu A üstə S ilə B üstə A-nın, yəni, hasilidir. Yəni ki, elə sağ tərəf də odur da. Görsün, sol tərəflə sağ tərəf bərabərdir. Yəni, biz sol tərəfin, yəni bunun üzərində çevrilmə aparmaqla onun sağ tərəfə bərabər olduğunu gördük. Ya da ki, bunların bərabər olduğuna əmin olmaq üçün, necə ki, bunların bərabər olduğuna əmin olmaq üçün bunu vuruqlara ayırıb buna bərabər olduğunu göstərmədik. İstəsək, bunu vurub açıb, yəni, necə vurub açaram? A-nı A-ya vuraram, eləyir A kvadratı. A-nı B-yə vuraram, eləyər AB. S-ni A-ya vuraram, eləyər AC. S-ni B-yə vuraram, eləyər BC. Fikir verin, A kvadratı, AB, BC, AC. Görürsünüz, sağ tərəfi vurub açdım. Gördüm ki, o sola bərabərdir. Və ya solu vurdum, vuruqları ayırdım. Gördüm ki, o sağa bərabərdir. Yəni ki, siz sağla solun bir-birinə bərabər olduğunu görmək üçün bu cür çevrilmələr aparmaqla buna əmin ola bilərsiniz. Növbəti dərsimiz eyniliklərdir. Ona görə bunu uzun-uzadı izah elədim ki, növbəti dərsdə çətinlik çəkməyəsiniz. Bax, indi burada da eyni şey eləyəcək. Sahəni ifadə edən çox hədlini yazaq. Dedim ki, içindəki fiqurların sahələri cəmidir. Yəni, AB, A kvadratı, A kvadratı, BD, 2AD. AB, üstə gəl, A kvadratı, üstə gəl, A kvadratı, üstə gəl, BD. Üstə gəl 2AD. Burada oxşar hədlərimiz var. Bunları islah etsək, 2 dənə A kvadratını cəmi edəcək. 2 dənə A kvadratı. Üstə gəl BD. Üstə gəl 2AD. Bax, sahəni ifadə edən çox hədlini fiqurun bölündüyü düz bucaqlıların sahələrini cəmləməklə yazdım. Amma bir də var ki, hasil şəklində necə yazaram? Baxın,
Əgər bu A kvadratıdırsa, bax, əgər bu A kvadratıdırsa, deməli bu kvadratın tərəfi A'dır. Deməli bu kvadratın da tərəfi A'dır. Bütün tərəflər bərabərdir kvadratın. Sonra baxın, bura baxın. Əgər bura A'dırsa, deməli burada A'dır. Sahə AB isə deməli bura B olmalıdır ki, A'nı B'yə vuranda AB eləsin. Bura B isə deməli burada B'dir. Sahə BD idi. Deməli B'ni D'yə vurmuşam ki, sahəmiz BD olub. Sonra baxın. Buradan bura qədər A üstə A 2 A'dır. Buradan bura qədər de 2 dənə A olacaq. Düzdür? Burada D isə deməli burada D olacaq. Deməli sahəmiz N'i, bax N'i nə olacaq? A üstə D. N'imiz A üstə D'dir. Uzunluğumuz isə B üstə gəl 2 dənə A'dır. Deməli sahəmiz enimiz, yəni A üstədir, vurulsun uzunluğumuz, yəni B üstə 2A'ya bərabərdir. Sahə həm buna, həm buna bərabərdir. Niyə? Bax, deyirik ki, A üstədir, vurulsun, B üstə gəl 2A sahədir. Həm də bu aldığımız ifadəmiz yoxdur. AB üstə 2A'nın kvadratı üstə gəl B'dir, üstə gəl 2A'dir. Sahə həm budur, həm budur. Yəni, bunlar onsuz bir-birinə bərabərdir. Necə əmin ola bilərik? İstəsəz bunu vuruqlara ayırarsınız, istəsəz bunu vurub açarsınız. Vurub açsanız, baxın. AB, A'nı B'yə vurdum. AB. A'nı 2A'ya vurdum. Yox, burada nəsə səhv eləmişəm mən. Hə, bu, bir dəqiqə. Burada mənim nəsə səhvim var. Bir dənə o səhvi tapım. A üstə D 1 oldu. B üstə K 1 oldu. Hə, yox, düz yazmışam. Düz yazmışam. A'nı 2A'ya vurdum. Elədi 2 dənə A kvadratı. B'ni D'ye vurdum. Elədi B'di. D'ni 2A'ya vurdum. Elədi 2AD. Baxın. AB 2A'nın kvadratı. BD A 2AD. Görürsünüz? Yəni, şübhəli qalmayın ki, sahə necə həm buna, həm buna bərabər olur. Bunlar onsuz bir-birinə bərabərdir də. Necə əmin olduq? Bunu vurub açdıq. Gördük ki, elə bu birisi tərəf alındı. Yəni belə, bunu soruşur sizdən. Bunu da niyə belə tapşırıq verir sizə? Ona görə belə bir tapşırıq verir ki, siz əmin olasınız ki, həqiqətən də o iki hədlilərin hasili o çox hədliyə bərabərdir. Yəni bax, bu hasil buna bərabərdir. Bunu da əmin olmaq üçün siz çevrilmə aparın deyə bu tapşırığı sizə verir. Çevrilmələri də aparmaq niyə vacibdir? Ona görə vacibdir ki, növbəti dərsimizə hazırlıq məqsədi ilə. Növbəti dərsimizdə eynilik çevrilmələrini keçəcəyik. Səhv etmirəmsə o mövzudur. Keçək növbəti tapşırığa. Sonra indi gəlin 9-a baxaq. Bax, 9-da deyir ki, verilmiş çoxhədliyə uyğun düzbucaqlı modeli qurun. Düzbucaqlının tərəflərinin hansı iki hədlilərlə ifadə edildiyini müəyyən edin. Bax, indi çoxhədlimiz budur da. Məsələn, A bəndində AB üstə gəl AC, üstə gəl 2B, üstə gəl 2C. İndi mən çoxhədlini, daha doğrusu modeli qurmaq üçün bilməliyəm ki, bu düzbucaqlı, yəni belə deyək də, bu sahədir də, düzdür, sahədən danışır da. İndi mən bilməliyəm ki, hansı düzbucağının sahəsi budur? Onu da bilmək üçün düzbucağının eni və uzunluğunu bilməliyəm də, düzdür. İndi mən eni və uzunluğunu bilmək üçün də sahə nəyə bərabərdir? Eni ilə uzunluğun hasilinə. Yəni ki, bu enlə, məsələn, enimiz adı, uzunluğumuz B, bunun hasilinə bərabərdir. Bunun üçün mən bunu iki hədlilərin, bax, görürsünüz, burada da deyir ki, hansı iki hədlilərin İki hədlilərlə ifadə edildiyini müəyyən edin. Yəni, hansı iki hədlilərin hasilinə bərabər olduğunu müəyyən etməliyəm. Yəni, vuruqları ayırmalıyam da qısacası. Qruplaşdırdım. Buradan A-nı çıxardanda qalır B üstəsi. Buradan da 2-ni çıxardanda yenə qalır B üstəsi. Bərabərdir. B üstəsi ortaq vuruq kimi mötərizə xaricinə çıxır, qalır A üstəgəl 2. Və biz vuruqları ayırdıq. Düzdür. Deməli, mən düzbucaqlı model quranda düzbucaqlının enini B üstəsiyə uyğunlaşdıracağım. Uzunluğunu isə A üstə 2-yə uyğunlaşdıracağım. Bax, B budur. S budur.
Uzunluğumuz oldu 5 desi. Enimiz olacaq. A. Üstdə 2. İçini də gəlin 1 və 1 kimi yazaq. Bu oldu bizim düz bucaqlı modelimiz. Vəssalam. Nəylə tapdıq bunu? Vuruqları ayırmaqla. Həqiqətən də yoxlayaq. Görək sahəmiz həqiqətən mi? Bu çox hədliyə bərabərdir. İçindəki bu figurların sayısını tapaq. Bunun sayısını tapaq. Nə olacaq? B vur A. A, B. Bunun sayısı nə olacaq? B vur 1. 1, B. Bunun sayısı B vur 1. B. Bunun sayısı, bax, bura A'dırsa, bura da A'dır. A, C. Bura 1'dir, bura 1'dir, bura C'dir. 1 vur C, 1 vur C. Bax, sahə A, B. Üstə gəl A, C. Üstə gəl. Neçə dənə B var? 2 dənə B var. Üstə gəl, neçə dənə C var? 2 dənə C var. Həqiqətən də baxın, buradakını aldıq. Yəni, yoxladıq, gördük ki, həqiqətən də düz eləmişik. Yəni, qısaca vuruqlara ayırırıq və həmin vuruqlara əsasən modeli qururuq. İndi gəlin, digər varianta baxaq. Aşağını silmədim. Məsələn, B variantına baxın. X kvadratı üstə gəl 2x, y, üstə gəl y-in kvadratı bərabərdir. Vuruqları ayırmağı öyrənmişik də x kvadratı üstə gəl. Gəlin 2x, y-in yerinə x, y, üstə x, y yazaq. Bundan əvvəlki dərsimizdə öyrənmişdik. Hasili 1-ə, cəmi 2-ə bərabər olan ədəd hansıdır? 1-lə 1. Ona görə də biz 2x, y-i 1 dənə x, y, üstə 1 dənə x, y kimi yazdıq. Bunları bir qruplaşdıraq, bunları bir qruplaşdıraq. Buradan x-ı çıxardaq. 2 dənə x idi, biri çıxdı, biri qaldı. X çıxdı, y qaldı. Üstə gəl, buradan y-i çıxartsam. Qalacaq nə? Y çıxdı, qaldı x. 2 dənə y-dən biri çıxdı, biri qaldı. Bərabərdir. X plus y ortaq vuruq kimi mötərizən xaricindən çıxanda. Qalacaq nə? X plus y. Və x plus y-i də x plus y-ə vuranda elə onun kvadratı edir. Sahəmiz budursa, deməli bizim elə bir figurumuz, belə deyək də, kvadratdır da, yəni sahəmiz x üstə y-in kvadratıdırsa, deməli bu x üstə y olan, yəni tərəfi x üstə y olan nədir? Kvadratdır. Təsəvvür edin, buradan bura qədər x-dir, buradan bura qədər x-dir, bu birisi y-dir. Bu birisi y-dir, bu x-dir. Bu, bu şəkildə. Onda bura olacaq x kvadratı, x, y, y-in, yox, bir dəqiqə, mən qarışdırdım. Gəl, belə eləyək. X, üstə gəl, y, düzdür. X, üstə gəl, y. Bunun sayısı nədir? X kvadrat. Bura x-dir. Sahə nədir? X, y. Bura x-dir. Sahə nədir? X, y. Bura y-dir, bura da y-dir. Sahə nədir? Y kvadrat. Sahəmiz olacaq. Ya x üstə y vur, x üstə y, yəni x üstə y-in kvadratı. Ya da ki, istəsək, bunlar cəmləri. X kvadratı üstə gəl, 2-dən x, y, üstə gəl, y-in kvadratı. Həqiqətən də bu alınır. Yəni, o çox hədliyinə, bu iki hədlilərin hasili onsuz da bir-birinə bərabərdir. Bayaq dedim sizə, birinci, 8-ci tapşırıqda sizə izah etdim. İndi C bəndinə baxın. 8Y üstə gəl, CZ üstə gəl, 8Z üstə gəl, CY bərabərdir. Bunları qruplaşdıraq, bunları qruplaşdıraq. Yox, bunları qruplaşdırmayaq. Siz nəyi qruplaşdıraq? 8 olanlar bir qruplaşdıraq. Bir də C olanları bir qruplaşdıraq. 8Y ilə 8Z-i qruplaşdırdım. Bir də CZ ilə CY-i qruplaşdırdım. Buradan 8-i çıxartsam, Y plus Z qalır. Buradan da C-ni çıxartsam, Z ilə Y-in cəmi qalır. Toplananları yerin dəyişəndə cəmi dəyişmir. Y ilə Z-in cəmi ortaq vuruq kimi mötərizən xaricinə çıxır, qalır. 8 plus Z. İndi baxın, tərəfimizin biri y plus z-dir, yəni bir dənə y, bir dənə z.
Digər tərəfimiz isə 8, yəni burada elə bil ki, 8 dənə 1 var. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bir dənə nə var? S var. Bu xırda kiçik yerlər yoxdur. Bunlar hamısı 1-dir. Elə bil, 1-lər yazırıq da. 8 yazmırıq, 1 yazırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Aha. Sonra bunları da belə-belə bölürük. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bax, Y-i 1-ə vururam. Bu düz bucağının sahəsi nədir? Y vur 1, yəni Y. Bax, burada elə bil ki, 8 dənə Y olacaq da. Xırda-xırda yazdım. 8 dənə Y olacaq. Sonra, məsələn, bunları da qarşıya aparsaq. İndi eyni qayda ilə bunlar 1 olduğu üçün burada da 8 dənə Z olacaq. Düzdür? Bax bu şəkildə. Yəni bura 8-dir. Belə deyək də, ümumilikdə bura 8-dir. Burada 8 dənə Y olur. Burada 8 dənə Z olur. Bura Y-dirsə, bura da Y-dir. Bu olur S Y. Bura Z-dir, bura S-dir. Bu da olur S Z. Görürsüz, bax bu alındı. 8Y, 8Z, SZ, SY. Belə. Modellə həll etmə də bu şəkildədir. Keçək növbəti 9-uyda bu 10-u yazaq indi də. Onuncu tapşırığa gəlin, baxaq. Bir dənə buna baxın. Başlayaq ona. Hə. Deyir ki, Gülnar 2AM, üstə 2AM, çıx 3BM, çıx 3BM 3 hədlisində qruplaşdırma aparır və vuruqları ayırır. Əli isə həmin çox hədlini başqa cür qruplaşdırıb vuruqlara ayırır. Uşaqlardan hansı qruplaşdırmanı düzgün aparmışdı? Onların aldığı nəticələr haqqında fikirlərinizi söyləyin. Bizim çox hədlimiz hansıdır? Budur da, düzdür. 3 hədlisində. Üzdə bu 3 hədli deyil. Burada 3 dənə həd yoxdur ki, bura 3 hədli yazıb. Çalışma 10. Çox hədlimiz. Deməli, 2, A, M. Üstə gələk. 2, A, N çıxaq, 3, B, N çıxaq, 3, B, N. Bax, bu çox hədlini Gülnar başqa cür qruplaşdırıb, Əli başqa cür qruplaşdırıb. Bax, bir dəqiqə. Bu qruplaşdırmanı necə aparmağından asılı olmayaraq, görək bu alınan cavablar düzdür, yoxsa düz deyil. Gəlin birinci Gülnarın aldığı cavaba baxaq. Bax, Gülnar neyiniyib? 2AM-lə 2AN-i bir qruplaşdırıb, 3BN-lə 3BM-i bir qruplaşdırıb, amma mənfini mötərizə qarşısına çıxarıb. Bax, 3BN-in də mötərizənin qarşısına çıxarıb mənfisi, 3BM-in də mötərizənin qarşısına çıxardığı üçün mötərizənin içində artıq mənfi qalıb ki, mötərizələr açılanda bu alınmalıdır axı. Sonra da neyiniyəcək? Vuruqları necə ayıracaq? Bax, buradan 2A-lar görsüz ortaqdır. 2A-nı mötərizə xaricinə çıxartsam, qalacaq M plus N. Çıxılsın, 3B-ni mötərizə xaricinə çıxartsaq, nə qalacaq? N üstə M. Və daha sonra görürük ki, N üstə M ortaq vuruqdur. Onları çıxarıram mötərizənin xaricinə, mötərizənin daxilində qalır 2A, çıxılsın 3B. Və Gülnarın ürəyi bu cür qruplaşdırma istəyib, bu cür qruplaşdırma aparıb və vuruqları ayıra bilib. Nəticədə vuruqları ayırıb da, deməli, düz eləyib. Gəlin indi Əliyə baxaq. Görək, Əli nə eləyib? Əlinin apardığı qruplaşdırma nəticəsində əgər Əli də vuruqları ayıra bilibsə, deməli, düz eləyib.
Yəni siz necə qruplaşdırma aparırsınız, aparın. Nəticədə vurğuları ayıra bilirsinizsə, heç nə olmaz, yəni düz edirsiniz. Əli isə 2AM-lə, bax bununla, mənfi 3BM-i bir qruplaşdırıb. 2AM-lə də mənfi 3BM-i bir qruplaşdırıb. Bax, altından düz xətt çəkdiklərimi bir mötərizənin içində yazıram. Altından dalğalı xətt çəkdiklərimi isə ayrı bir mötərizənin içində yazacağım. Bərabərdir. Ortaq vurğulara baxaq. Bax, birinci mötərizədə ortaq vurğu var. Çıxardıram mötərizənin xaricinə. İçində nə qalacaq? 2A çıxılsın 3B. Üstə gəl. Buradan ortaq vurğu nədir? N. N-i çıxardıram. Qalır yenə 2A çıx 3B. O da bərabərdir. 2A çıx 3B-lər ortaq olduğu üçün çıxır mötərizənin xaricinə. Mötərizənin daxilində nə qalır? M plus N. M plus N. Bax, görsünüz. Gülnar başqa cür qruplaşdırma aparıb və nəticədə vurğuları ayıra bilib. Əli də başqa cür qruplaşdırma aparıb və o da nəticədə vurğuları ayıra bilib. Yəni, siz necə qruplaşdırma aparırsınız, aparın. Əsas odur, sonda vurğuları ayırırsınızsa, yəni vurğuları ayrılıbsa, deməli düz cavab alırsınız. Həqiqətən də baxın, Gülnar da N üstə M-lə 2A çıx 3B-nin hasilini alıb, Əli də N üstə M-lə 2A çıx 3B-nin hasilini alıb. Yəni, sonda eyni nəticəyə gəlirlər yenə də. İndi bax, burada deyir ki, qruplaşdırmanı hansı uşaq düzgün aparıb? İkisi də düzgün aparıb. Biri o cür eləmək istəyib, biri bu cür eləmək istəyib. Birinin beyni o cür işləyib, birinin beyni bu cür işləyib. Nəticədə yenə də eyni cavablar alınıb da, nəticədə yenə də vurğuları ayırmaq mümkün olub. Yəni, siz də tapşırıqları işləyəndə qruplaşdırmanı necə istəyirsiniz, eləyin. Amma əsas odur ki, elədiyiniz qruplaşdırmanın nəticəsində vurğuları ayıra bilərsiniz. İndi elə bir çox hədli ola bilər ki, siz qruplaşdırma aparırsınız, vurğuları ayırmaq mümkün olmur. Onu nə edəcəksiniz? Keçəcəksiniz başqa qruplaşdırma aparmağa. Yəni, qruplaşdırmaları aparmaq sizin ixtiyarınızdadır. Əsas odur, qruplaşdırma apardığınız zaman vurğuları ayırmaq mümkün olsun. Amma yenə deyirəm, elə vaxt olar ki, qruplaşdırmanı bir cür eləyəndə vurğuları ayıra bilərsiniz, amma digər cür eləyəndə ayıra bilmərsiniz. Onda səhv deyil, ha. Sadəcə hansı yolla ayıra bilirsinizsə vurğulara, o qruplaşdırmanı aparacaqsınız. Belə, keçək indi növbəti tapşırığa. 11-ci tapşırığa baxaq. 11-də deyil ki, ifadələri vurğulara ayırın və dəyişənlərin verilmiş qiymətində hesablayın. Və biz dəyişənin verilmiş qiymətinə indidən götürüb x-in yerinə mənfi 3, a-nın yerinə 4 yazıb hesablaya bilmərik. Bilərik, prosta çətin olacaq. Məsələn, bax, a bəndi nədir? 5 vurulsun a-nın kvadratı, çıxılsın 5ax, çıxılsın 7a, üstə gəlinsin 7x. Bax, təsəvvür eləyin, mən biri var. Lap belə göstərim də sizə. Biri var, yazıram ki, x üstə, x üstə, x üstə, x üstə, x. Bax, belə bir ifadə yazıram. Deyirəm ki, x-in yerinə 5 tam, nə bilim, 98-də 7 yaz qiymətini hesabla. Biri var bunu, 5 dənə bura yazasınız, bir-bir başlayasınız hesablamağa. Amma bir də var ki, siz götürərsiniz, 5 dənə x-i toplayanda nə yazaram qısa şəkildə? 5 vurulsun x. Bir də var ki, 5 vurulsun x-in yerinə qiyməti qoyub bir dəfə, yəni biri var x-in yerinə bir dəfə qiymət qoyub hesablayasan, biri var 5 dəfə qiymət qoyub hesablayarsan. Hansı rahatdır? Təbii ki, bu. Yəni, indi biz də burada ifadəmizi sadələşdirib, sadə bir hala gətirdikdən sonra a və x-in yerinə qiymətləri yazacaq. Da əvvəldən yazmayacaq. Da əvvəldən çünki çətin olar bizə. İndi gəlin qruplaşdırma aparaq. Bax, bunların ikisini bir qruplaşdıraq. 5a-nın kvadratı və mənfi 5ax-ı bir qruplaşdıraq. Bir də bax, bununla bunu bir qruplaşdıraq. Və bunu qruplaşdıranda mənfini mötərizə xaricində qoyub qruplaşdıraq. Niyə bunu mənfi yazdım? Çünki mötərizə açılanda 7x görsün müsbət olmalıdır. Mötərizə açılanda mənfini mənfiyə vuranda müsbət edir. Ona görə də mən onu mənfi yazdım. Bərabərdir. Buradan 5A ortaqdır. 5A-nı mötərizə xaricinə çıxardıram. Mötərizə daxilində qalır. A çıxılsın X. Çıx. Buradan da 7-ni mötərizə xaricinə çıxardıram. Qalır A çıxılsın X. Və
Və daha sonra A çıx X ortaq vuruq kimi mötərizə xaricinə çıxır. Qalır 5A və mənfi 7. Yəni 5A çıx 7. Artıq burada mən X-ın və A-nın yerinə qiymət yazacağım. A nədir? 4. Bax, A-nın yerinə 4 yazıram. X-ın da yerinə mənfi 3 yazıram. 4 çıx mənfi 3. 5 vur 4 çıx 7. Bərabərdir. Bax, 2 dənə mənfi var. Cüt sayda mənfi olanda əslində ora qısa şəkildə bir dənə müsbət yazırıq. Cüt sayda mənfi olanda müsbət, tək sayda mənfi olanda mənfi yazırıq. 4 üstə 3, 5 vur 4, 20, 20 çıx. 7, 4 üstə 3, 7 vurulsun, 20 çıx, 7 eləyəcək 13. 13-ü də vursam 7-yə eləyəcək 91. Bax belə. Keçək indi B bəndini işləyək. Sonra B bəndinə baxaq. B bəndində də yazıb ki, M kvadratı çıxılsın, MN çıxılsın, 3M üstə gəlinsin, 3N bərabərdir. M kvadratı ilə mənfi MN-i bir qruplaşdıraq. Nəyinə nəyi qruplaşdıraq? 3N-dən mənfi 3M-i qruplaşdıra bilərsiniz. Bax, belə yaza bilərsiniz. Amma onsuz da mən bayaqları bir dəfəliyə elədim. Dedim ki, mənfini mötərizənin xaricində qoyaq. Amma siz eləyə bilmirsinizsə, əvvəlcə belə yazırsınız. Bax, belə. Yəni, birinci müsbəti yazırsınız, sonra mənfini yazırsınız. Arada toplamatda o heç. Yəni, qruplaşdıranda, yəni, müsbət 3N-dən mənfi 3M-i qruplaşdırdım. Bir mötərizə içində qrup şəklində yazdım. Mötərizələrin qarşısında müsbətdir ki, heç nə dəyişməsin. Burada ortaq vuruq M-dir. M-i çıxardıram, qalır M çıxılsın N. Burada da ortaq vuruq 3-dür. 3-ü çıxardıram, amma qalır N çıxılsın N. Və burada M çıxın, burada N çıxın. Biz neyinirdik, necə yazırdıq? Deyirdik ki, bu N çıx M-i. Bu birisinə uyğun olaraq M çıx N yaza bilərəm, amma qarşıya mənfi atmaq şərtinin. Müsbətinin yanına mənfi gələndə nə eləyəcək? Tək sayda mənfi olanda mənfi edir. Artıq görürsünüz, M çıx N, M çıx N eynidir. Mən sadəcə bayaqları bir dəfəlik gördüm bunun tərs olacağını. Mənfini qarşıda qoyaraq bununla bunu əksinə mötərizə içində yazdım. Amma siz əgər onu əvvəlcədən görmüşsünüzsə bu şəkildə də gedə bilərsiniz. M çıx N mötərizə xaricinə çıxır, qalır M çıxılsın 3. İndi M-in qiyməti nədir? M 0,5-dir. N 0,25-dir. 0,5. O da bərabərdir. İndi biz neyəcəyik? Qiymətləri tapacaq. Düzdür. İndi gəlin qiymətləri tapaq. Baxın, M-dən, yəni 0,5-dən N-i, yəni 0,25-i çıxacaq. Eləyəcək 0,25 vurulsun. İndi 0,5-dən də 3-ü çıxacaq. Eləyəcək bu dəfə mənfi 2,5. Mənfini müsbətə vuranda cavab mənfi edir. 2,5-i vuranda 0,25-i, 25-i 25-ə vursam 625. 3 dənə vergüldən sonra rəqəm olmalıdır. Cavabımız mənfi 0,625 etdi. Yazaq indi C bəndini. İndi gəlin C bəndinə baxaq. C-də deyir ki, A-nın kvadratı üstə gələk AB çıxılsın 11. Bax, gəlin bu 11A çıxılsın yoxdur, bir də çıxılsın 11B yoxdur. Gəlin indi bunları qruplara ayıraq da, yəni qruplaşdıraq. Bunları bir qruplaşdıracağam. A kvadratı üstə AB-ni bir qruplaşdıracağam. Bu birisində mənfini mötərizənin xaricinə çıxardıb qruplaşdıracağam. Artıq mötərizənin içində ikisi də müsbət olaraq qalacaq. Buradan və buradan A-nı çıxardacağım mötərizə xaricinə. Qalacaq A plus B. Çıx. Buradan və buradan 11-i çıxardacağım mötərizə xaricinə. Qalacaq yenə A plus B. Və A plus B ortaq vuruq kimi yenə də mötərizə xaricinə çıxacaq. Mötərizə içində qalacaq. A çıxılsın 11.
İndi A'nı B'ni yerine yazaq, daha doğrusu. A'nın yerine ne yazacağım? 6 tam, onda 6. B'nin yerine ne yazacağım? 0 tam, onda 4. Deməli, mən 6 tam, onda 6 ilə 0 tam, onda 4'ü toplayacağım. Eləyəcək 7. Sonra 6 tam, onda 6'dan çıxacağım 11'i. Eləyəcək mənfi 4 tam, onda 4. Mənfini müsbətə vuranda cevap mənfidir. 4 tam, onda 4'ü 7'ye vursam, 30 tam, onda 8 edəcək bizim cevabımız. Vəssalam. Keçək indi növbəti sonuncu varianta, D variantını da yazaq. Deməli, D variantında yazır ki, A'nın kvadratı çıxılsın AB, çıxılsın 2A, üstə gəlinsin 2B, bərabərdir. A kvadratını və mənfi AB'ni qruplaşdırıram. Bunların da ikisini qruplaşdırıram. Gəlin belə eləyək. Tələsmədən birinci müsbəti, sonra mənfi 2A'nı yazaq. Görürsünüz, müsbəti birinci yazaq ki, rahat olsun da. İndi baxın, buradan və buradan A'nı çıxardıram. Qalır A çıxılsın B. Buradan və buradan 2'ni çıxardıram. Qalır B çıxılsın A. Biri A çıx B'di, biri B çıxadı. Neyniyəcəm? Neyniyəcəm? Baxın, daha təzindən yazıb sizin vaxtınızı almamaq üçün mən A çıx B'ni elə B çıxılsın A yazacağım. Bax, daha doğrusu B çıxanı B çıxaydı da yazacağım A çıx B ki ikisi de eyni olsun. Və qarşıya da mənfini atacağım. Mənfini attım. İndi baxın, A çıx B burada da var, burada da var. Ortak vuruş kimi mötərizə xaricinə çıxır, mötərizənin daxilində qalır. A çıxılsın 2. A'nın yerine uygun qiyməti, B'nin yerine uygun qiyməti yazacağım ve qiyməti tapacağım. Bərabərdir. A. A nədir? 20'de 17. Çıx. Gəlin hətta 20'de 17'ni onluq ədədə çevirək. 17'ni böləcəm 20'ye. Eləyəcək 0 tam %85. B nədir? 0 tam %15. Vurulsun. A. Yəni 0 tam %85. Ay, 0 tam %85. Çıxılsın 2. Bərabərdir. İndi biz 0 tam %85'dən 0 tam %15'e çıxsaq, eləyəcək 0 tam onda 7. 0 tam %85'dən 2 çıxsam, eləyəcək mənfi 1 tam %15. Müsbəti mənfiye vursam mənfi, 1 tam %15'i 0 tam onda 7'ye vursam, eləyəcək 0 tam -805. Deməli cavabımız mənfi 0 tam -805 etdi. Belə yazaq indi növbəti 12-ci tapşırığımızı. Bax 12-ci tapşırığımızda da hesablamağı istəyir. Neyəcəm? Əlbəttə ki sadələşdirəcəm. Baxın 139 vurulsun 18. Üstə gəlinsin 139, vurulsun 21, üstə gəlinsin 265, vurulsun 20, 61 daha doğrusu, üstə gəlinsin 261, vurulsun 18. Ne yapacağım? Qruplaşdıracağım. Baxın, bunları qruplaşdıraq, bunları da qruplaşdıraq. 139'u mötərizənin xaricinə çıxartsam nə qalar? 18 üstə 21. Üstə gəl. 261-i mötərizə xaricinə çıxarsam nə qalar? 21 üstə 18. 21 üstə 18 ortaq vuruq kimi yenə mötərizə xaricinə çıxır. Nə qalar mötərizə daxilində? 139 üstə gəl 261. Üzr istəyirəm. Bu da bərabərdir. Deməli, 21 ilə 18-i toplayacağım. Eləyəcək 39. Vurulsun. 139 ile de 261'i toplayacağım. Eləyəcək 400. 39'u vursam 4'e 156. Yanına da 2 tane 0'ı artırıram. Cevabımız 15.600 edəcək. Bax belə. Yəni görürsünüz qruplaşdırmanı ki öyrəndik biz. Ortaq vuruq mötərizə xaricinə çıxartmağı, qruplaşdırmağı. Bunları öyrəndiyimiz üçün biz bu tapşırığı rahat hesabladıq. Yoxsa biz bilsiz nə edəcəkdik? 139-u 18-ə 6-6 vuracaqdıq.
139'u 21'i alt alta vuracaktık. 261'i 21'e, 261'i 18'e hamısını alt alta vurup hesaplayıp en sonunda alt alta toplayacaktık. Görün bizim ne kadar vaxtımız gidəcəkdi. İndi B bəndinə gəlin baxaq. Bak B bəndində 125 vurulsun 48 çıxılsın. 31 vurulsun 82 çıxılsın. 31 vurulsun 43 üstə gəlinsin 125 vurulsun 83. Baxın. Bundan və bundan qruplaşdırsan və 125-i mötərizənin xaricinə çıxartsan qalar 48 və 83. İndi işarələrə baxaq da. Bu da müsbət, bu da müsbət. İkisinin də işarəsi müsbətdir. Bunların ikisindən isə mənfini və 31-i çıxardaq mötərizə xaricinə. Qalsın 82 və 43. Amma baxın, mənfiləri onsuz mötərizə xaricindədir. Deməli, içəridə müsbət yazmalıyam ki, vurub açanda təzdənlər yenə mənfi eləsin. İndi baxın, 82, 80... Ah, bir dəqiqə. 48 yazmışam. 48, 43, 82, 83. Yox, səhv yazmamışam. Onda belə eləyək də. 48 ilə 83-ü toplasam nə eləyər? 131. Çıxılsın. 31 vurulsun. İndi də 82 ilə 43-ü toplayaq. Eləcə 125. Aha, baxın. İndi 125 burada ortaqdır. 125-i çıxardıram. Qalır 131. Çıxılsın 31. O da bərabərdir. 125 vurulsun. 131-dən 31 çıxsam 100 eləyir. 125-i də 100-ə vuranda 125 yanında 2 dənə 0. Bax, belə olur. Görürsünüz? Yəni, görün necə rahat hesabladıq. C bəndinə gəlin keçək. Sonra C bəndinə gəlin baxaq. Deyir ki, 44 tam 10'da 7 vurulsun 13. Çıxılsın 2 vurulsun 44 tam 10'da 7. Üstə gəlinsin 13 vurulsun 5 tam 10'da 3. Çıxılsın 2 vurulsun 5 tam 10'da 3. Bərabərdir. Daha buradan 44 tam 10'da 7'ni çıxartsam mötərizənin xaricinə. Mötərizə daxilində nə qalar? 13 çıx 2. Gəl, şifahi eləyək. 13 çıx 2, yəni 11. Üstə gəl. Buradan da 5 tam 10'da 3'ü mötərizə xaricinə çıxartsam nə qalar? 13 çıx 2, yəni 11. Buradan da 11'i çıxardıram mötərizə xaricinə. Qalır 44 tam 10'da 7. Üstə gəl 5 tam 10'da 3. O da bərabərdir. 11 vurulsun. Neynirəm? 44 tam 10'da 7 ilə 5 tam 10'da 3'ü topluyuram. Eləyir 50. 11'i 5'ə vururam 55. Yanına 1 0 gətirirəm. Cavab eləyir 550. Yəni bu qədər rahat. İndi isə keçək D bəndini yazaq. D bəndində artıq kəsirlərdir. Yəni rahatdır. Hamısı rahatdır. Niyə rahatdır? Çünki siz artıq bura fərqli üsullar tətbiq edirsiniz. Rahat hesablamaq üçün üsullar tətbiq edirsiniz. Baxın. 3 tam 3'də 1 vurulsun 4 tam 5'də 1. Üstə gəl. 4 tam 10'da 2'ni, bak 4 tam 10'da 2. İxtisar aparsam nə eləyər? 4 tam 5'də 1. Gəlin onda 4 tam 5'də 1 yazaq. Hamısı kəsirdirsə, qoy onlar da kəsir olsun da. Vurulsun 3'də 2, misalın davamını yazıram. İndi bunun davamını yazacağım. Üstə gəl. 3 tam 3'də 1 vurulsun 2 tam 5'də 4. Üstə gəl, bak 2 tam 10'da 8'i də düzgün, daha doğrusu adi kəsirə çevirsəm, 2'ye ixtisar aparsam, burada 4, burada 5 qalır. Bu deyilir 2 tam 5'də 4. Vurulsun 3'də 2. İndi gəlin, qruplaşdırmalar aparaq. Bax, bunları bir qruplaşdıraq, bunları da bir qruplaşdıraq. Eyni şeylər nədir burada? 4 tam 10'da 5, 4 tam 5'də 1. 4 tam 5'də 1'i çıxardıram. Qalır 3 tam 3'də 1. Üstə gəlinsin. 3'də 2. Üstə gəl. 2 tam 5'də 4'ü də qruplaşdırıram.
Mötərizənin içində qalır. 3 tam 3-də 1. Üstə gələk. 3-də 2. O da bərabərdir nəyə? 4 tam 5-də 1 vurulsun. 3 tam 3-də 1-dən 3-də 2-ni toplasan. Bax, 3-də 1-dən 3-də 2-ni topluram, yenir 3-də 3. 3 tam 3-də 3 olur. 3 bax, gəlin belə göstərim sizə. 3 tam 3-də 1, üstə gəl 3-də 2. Bərabərdir. Edir 3 tam, məxrəc qalır, sürətlər toplanır. 3 tam 3-də 3. 3-də 3 özü 1 deməkdir, yəni 3-ün çəbələndə 1 edir axı. O 1-i də bu 3-ün üzərinə əlavə eləsəm, eləyəcək 4. Deməli, mötərizənin içi 4-dür. Üstə gəl, 2 tam, 5-də 4, vurulsun nə? Mötərizənin içi 4-dür. 4 ortaq vuruq kimi mötərizə xaricinə çıxır. Qalır nə? 4 tam, 5-də 1, üstə gələk, 2 tam, 5-də 4. O da bərabərdir, 4 vurulsun, 4-dən 2-ni topluyuram 6 tam, 5-də 1-dən 5-də 4-ü topluyuram. 5-də 5, o da bərabərdir. 4 vurulsun, 5-də 5, 1-dir. Çünki 5-i 5-ə böləndə 1 edir. 1-i 6-ın üzərində əlavə edəcək 7. 4-ü də 7-yə vursam, 28. Bax, belə. Və 107-ci səhifədəki tapşırıqlarımız da bu qədər oldu. Hələlik.